Herkese salam, her vaxtınız xeyir olsun. Bugün sizlerle super lezzetli, ağızda əriyən, əsl İrəvan kətəsinin reseptini bölüşürəm. İnanılmaz dərəcədə lezzetlidir. Bu cür resept paylaşımlarından xəbərdar olmaq için kanalıma abunə olmağı unutmayın. Xəmiri üçün qaba, soyuducudan yeni çıxardığım yağı və unu əlavə edib olaraq umaç hazırlayıram. Hazır olan umacın ortasını açıp yumurta, vanil, duz, qatıq ve soda əlavə edib karıştırıram. Yumuşak xəmir alınana kadar un əlavə edib yoğururam. Sonda cüzi miqdarda ələ yapışan xəmir alınır. Hazırladığım xəmiri iki hissəyə ayırıb kündələyirəm. Və dincəlməsi üçün üzərini örtüb kənarda gözlədirəm. İçli üçün kərə yağını, unu və şəkər tozunu qaba əlavə edib ovaraq umaç hazırlayıram. Və budur, artıq umacım hazırdır. Dincələn xəmiri 3-4 mm qalınlığında dördkünc formada yayıram. İçliyin hər iki kündəyə bərabər miqdarda olması üçün əlimlə iki hissəyə bölürəm. Xəmirin üzərinə əlavə edib yayıram. Xəmiri hər iki tərəfdən bükərək tən ortada qarşı-qarşı gətirirəm. Sonra bir tərəfini digər hissənin üzərinə gətirib səliqə ilə düzəldirəm. Xəmiri gördüyünüz bu dilikli alətlə müxtəlif formalara bölürəm. Və soba listinə yerləşdirirəm. Üzərinə yumurta çəkib, içlikdən az miqdarda bəzək üçün qoyuram. Digər kündəni də eyni bu qaydada hazırlayıb, sobada bişirirəm. Artıq mükəmməl ləzzətdə, ağızda əriyən kətələrim hazırdır. Hazırlayacaq hər kəsə indidən nuş olsun.
videomu beğenmeyi ve dostlarınızla paylaşmayı unutmayın. Helalik!